Müştərilər. Bax, yenə Binə qəsəbəsində. Yenə o qaymaq evlərdən bir dənəsi. Yalnız məndə olur, bizdə olur. Yəni, başqa yerə getməyin. Zəng eləyin, bu gözəl evin sahibi siz olun. Qiyməti neçədir qardaş? Bax sizləri düşünürük. Həm nağddır, həm də kreditdir. Nağd şəkildə 36.500 verirsən, bu evə sahib olursan. Amma kredit şəkildə 30.000 verirsən, ümumi məbləği 40.000 edirik. Aylıq 1000 manat, 800 manat ödəmək məbləği ilə inşallah bu evə sahib ola bilərsiniz. Qazımız da var, işığımız da var, dəyərli müştərilər. 3 otaq. Qardaş, 2 otaqlı qiymətə satdıq, 3 otaq. Havayı. Gəl. Dəyərli müştərilər, bu evimizin həyətyanı sahəsi gördüyünüz kimi səliqəli evdir. Həyəti olmasa belə dəyərli müştərilər, burada evimizin gözəl bir balaca bir xudmanı yeri var. Kürsüsü içəridə də dəyərli müştərilər, qazımız da var, işığımız da var. Hər biri qaydasında dəyərli müştərilər. Burada evimizin hamam otağı yerləşir və mətbəx hissəsini bura salıblar ev sahibi. Ya Allah, burada evimizin geniş bir dənə qonaq otağı gördüyünüz kimi şəxsi evlərdən bir dənəsidir. Burada evimizin geniş bir dənə yataq otağı yerləşir. Tam şəxsi özünə tikilib, kommunalları hər biri qaydasında dəyərli müştərilər. Burada geniş bir dənə yataq otağı. Çox gözəl zövqə uyğun işlənib. Evimizin heç bir işi, görüləcək işi yoxdur. Sadəcə bir dənə istəyən aboy vura bilər. Qiymət qeyd etdim dəyərli müştərilər, tələsin.